Mən də hər yadımda saxlada Şirin Abbasım. Oh yeah. Böyük Vətən müharibəsi bu torpağın yetişdirdiyi igidləri tanıtdırdı bizlərə. Belə igidlərdən biri də Şəhid Abbasov Vahid sahiboğludur. Vahid Füzuli Xocavənd uğrunda gedən döyüşlərdə xüsusi bacarığı və şücaəti ilə seçilib. Müharibə zamanı bir çox erməni canlı qüvvəsini və texnikasını məhv edib. Yaralı döyüş yoldaşlarını çinində daşıyaraq döyüş meydanından çıxarıb və onlara ilkin tibbi yardım göstərib. Vahid Şəki şəhərində anadan olsa da Bakı şəhəri Binəqədi rayonunda yaşayırdı. O həm də 2016-cı ildə aprel döyüşlərinin iştirakçısı olub. Vahid Mirovdağda hərbi xidmətdə olan zaman iki erməni keşfiyyatçısını ələ keçirərək hərbi hissənin rəhbərliyinə təhvil verib və rəhbərlik tərəfindən xüsusi təşəkkürnamə ilə təltif edilib. Vahid vətən müharibəsinə könüllü yollananlardan idi. O, oktyabrın 22-sində düşmənin atdığı ağır artilleriya mərmisi zamanı başından qəlpə yarası alaraq şəhadətə qovuşur. Döyüşlərdə göstərdiyi şücaətlərə görə vətən uğrunda və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Vahid ailənin tək oğlu evladı idi. Məzarın nurlu olsun vətən oğlu. Şəhadətin mübarək. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı.